Göyçay rayon polis şöbəsinin dövlət yol polisi bölməsinin əməkdaşları rayon ərazisində avtoxuliqanlıq hərəkətlər edərək ictimai əsasi nümayişkaranə şəkildə pozan və digər hərəkət iştirakçılarına ciddi təhlükə yaradan sürücünü saxlayıblar. Rayonun Çayarxı kənd sakini Əziz Yusifov idarə etdiyi VAZ 21-011 markalı avtomobillə intizamsızlıq edərək yol hərəkəti qaydalarına məhəl qoymayıb. O, toy kərvanında etdiyi avtoxuliqanlıq hərəkətlərini TikTok sosial şəbəkəsində paylaşıb. Həmin şəxs barəsində inzibati qaydada protokol tərtib olunaraq baxılması üçün rayon məhkəməsinə göndərilib və məhkəmənin qərarı ilə Yusifov sürücülük hüququnu 1 il müddətinə itirib, 15 gün müddətinə inzibati qaydada həbs edilib. Belə yəni paylaşdıq, yəni nə bilər, yəbiləncə olacaq. Yəni bilmədik də. Gəlib işlərim bu yerə çıxacaq. Yəni, müəllimə peşman olmamalıyım.